Ukrayna Britaniyanın verdiği silahlarla Rusiya ərazisindəki hədəfləri vura bilər. Bunu Böyük Britaniyanın baş naziri Boris Johnson müsahibəsində deyib. Ukraynanın özünü müdafiə etmək hüququ var. Biz böhranın Ukraynanın sərhədlərindən kənara çıxmasını istəmirik. Lakin dediyim kimi, Ukraynalılar özlərini müdafiə edə bilərlər deyə o əlavə edib. Daha əvvəl Böyük Britaniyanın Silahlı Qüvvələr Naziri James Hippie də bildirmişdi ki, Ukraynanın Rusiya hücumu legitimdir. Arıçı sahilin Lirik Astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050 872 72 92 nömrəsi ilə əlaqə saxlaya bilərlər.